27 sentyabr Ümumdünya Turizm Günüdür. Azərbaycanda Ümumdünya Turizm Günü 2001-ci ildən Azərbaycanın Beynəlxalq Turizm Təşkilatına üz olduğu vaxtdan qeyd olunur. Son illər ölkəmizdə turizm sektoru sürətlə inkişaf edir. Qeyd edək ki, Azərbaycanın zəngin təbiətə malik olması ölkəmizdə bu sahənin inkişafı üçün əlverişli imkanlar yaradıb. Məhz ölkə prezidenti tərəfindən 2011-ci ilin turizm ili elan edilməsi də turizm sektorunun Azərbaycan üçün xüsusi əhəmiyyətini göstərmişdir. Azərbaycanda turizmin inkişafı üçün Prezident İlham Əliyevin təsdiq etdiyi Azərbaycan Respublikasında 2010-2014-cü illərdə turizmin inkişafına dair dövlət proqramı və bu proqrama uyğun olaraq çoxsaylı layihələr həyata keçirilir. Proqramın başlıca məqsədi ölkədə yüksək iqtisadi, sosial və ekoloji tələblərə cavab verən müasir turizm sahəsinin formalaşdırılmasıdır. Azərbaycana gələn turistlərin sayı ildən ilə artır. Bunların hamısı ölkəmizdə turizm sahəsinin inkişafının göstəricisidir. Turizm gününün başlıca məqsədi turizmin təbliği, dünya cəmiyyəti iqtisadiyyatına qoyulan vəsaitin işıqlandırılması və müstəqil ölkə xalqları arasında əlaqələrin inkişafıdır. Azərbaycanda fəaliyyət göstərən mehmanxana və müasir otellərin sayı da getdikcə artır. Hazırda ölkəmizdə 700-dən çox otel fəaliyyət göstərir. Turizm sahəsində çalışanların peşə hazırlığının artırılması məqsədi ilə 2006-cı ildə ölkədə Turizm İnstitutu yaradılıb. 2002-ci ildən başlayaraq Bakıda hər il beynəlxalq turizm və ümumrespublika daxili turizm sərgiləri keçirilir. Hazırda dünyanın 150-dən çox ölkəsində hər ilin 27 sentyabr tarixi turizm işçilərinin bayramı kimi qeyd olunur.